Nüsrət Kəsəmənli, məhəbbətdən küsəndə. Elə məhəbbətdən yazırıq ancaq. Elə sətirlərdə alışırıq biz. Məhəbbət olubdur oyun oyuncaq. Hansı məhəbbətdən danışırıq biz? Odlara qalanmaq ötəri hissdir. Kəlmələr biçimli, sözlər biçimli. Çoxları diplomsuz mütəxəssisdir. Eh, ürək aldatmaq bir su içimi. Sevinmi? Tərəddüd qət edə bilmir. Bəzən itirik inam, ümidi. Ürək var, duyğular fəth edə bilmir. Ürək var, həndəsi fiqur kimidir. Bir qəlbə girəndə boyalı sözlər. Görən öz sözünü ürək dedimi? Axtarır, axtarır, axtarır gözlər. İşləyən bir saat kəpkiri kimi. Təbəssümlər saxta, söz qiymətlidir. Yalanı yalanla alqışlayırlar. Çoxları könüldən səxavətlidir. Hər qıza bir könül bağışlayırlar. Elə məhəbbətdən yazır ancaq. Elə sətirlərdə alışırıq biz. Dedimi? Axtarır. Axtarır. Axtarır gözlər. İşləyən bir saat kəpkiri kimi. Təbəssümlər saxta, söz qiymətlidir. Yalanı yalanla alqışlayırlar. Çoxları könüldən səxavətlidir. Hər qıza bir könül bağışlayırlar. Elə məhəbbətdən yazır ancaq. Elə sətirlərdə alışırıq biz. Məhəbbət olubdur oyun, oyuncaq. Hansı məhəbbətdən danışırıq biz?